خزیل o saati ki peykerin nazarata limuntakil sakadan ol mürteza o tarika li Fatıma ya Zahra ya Zahra ay maşallah ya Zahra ya Zahra Dedim ki her gezen kimi olmana alıştıramadım beni o hoş kanali Fatıma ya Zahra ya Zahra ya Zahra ya Zahra ya Zahra Fatıma'ya olanla bir tane dua verirəm, bir tane bu dua verirəm. Falan duanı axsaqlarım, harada axundumuz, böyüyümüz, ustadımız var, onlar edirlər. Bir tane duam budur, Zahracan, Zahracan. Bayaq ərz elədim, ana məclisindən bala dayanan qapı ağzında. Ya İmam-ı Zaman, Allah seni al verir ve hakkı Fatıma, Amen. hakkı Fatıma, Amen. hakkı Fatıma, İlahi, Allah'ın zuhurun təcil elə. Ya Amen. Bu an bu dili, inşallah Allah'ın zuhur eləyər. Ya Amen. Bir İmam-ı Zaman gələr bəqiyə. Nenesi Zehra'nın gizlinde olan kabrini aşağı eləyər. Gelər dayanar o kadar ağlıyor, o kadar gözyaşı akıdayar. Allah, Allah, Allah bizi o şiyelerden, o intizarda olanlardan karar ver ki, kıyametimiz olsun Zehra kabrinin başında ağıyla ruberu diye, ağ diye, ana Zehra. Perverdigar-ı alem her kimin kalbinde ne derdi vardı, hazeti var, bu meclise götürüp geldi. Allah merizi olanlar var, hastası olanlar var, borcu olanlar var. Perverdigar-ı alem seni an verirəm, hanım Zeynep'in hakkına. İmam Zaman özü buyurup, o halimden derdiz olanda yapışıram ben Zeynep'in eteğinden. Eli üzlədir, eli bir Həsəmsün balaca baladır. Elə ki Zəhra şəhadətindən sonra gedirdik, daxil olurduq həyətə. Elə ki gəlirdik evə, gördük Allah mehrabidən nur qalxır. Eli bir həmişə Zəhra ibadət eləyəndə o mehrabidən nur qalxardı göyə. Əsəmsün bilə baxdılar, gördülər mehrabidən nur qalxır. Elə mənə Zəhra deyib qaçdılar evə. Geldi gördü Allah Zeynep Zehra'nın çadır şəbin geyib.
Ana mehrabında, Zehra'nın mehrabında ibadet edin. Allah seni an verir hanım Zeynep'in o haline. Hanım Zeynep'in hakkına Allah o derdi olanların derdine. Hanım Zeynep eliyle çare eyle.